Abi sen de işte demezsen. Köfün necə sir o eləməzsən. Abi sende antisanitariyadır. Antisanitariyadır. Orada burada yemek yiyilir, orada zibile bak. Ağacdan yeri har idi xanım? Bak ağacların yeri buradan oyanır. 3 tane ağac var idi. 3 tane ağac var. Var idi. Kardeş gülme yine. Sen bugün gelip görürsen sen biz o burada yaşamışız. Ne bak kesin işte ağaclar. Ağacları haradasa 1-2-3 ay bundan qabaq kestiler. Ağacı. Genç, zaman ağaclarıydı. Böyle bak bunlar kimin ağacıydı? İkisi kurumuşuydu ama biri kurumamıştı. Kestiniz. Boynunuzu alıp kesmişsiniz. Gece ile kestiler. Ang olsun Allah'ıma. Gece ile kestiler. Meyveli ağaçları. Siz burada şekili sen niye vurursan ki bura? Kime? Küçeye şekil vururlar. Onda biz gidip evlerimizin kabağına şekil yaptırırlar. Ne acaba deputatlığa namizəsi? Onu hürmet mənasında eləyirdiniz, əvvəlcədən eləyirdiniz də. Əvvəlcədən bütün divarlara yapıştırmışım. İşinizin xatirini. İdmana görə hər şey eləyirik. Hə, bilirik. Pul xatirini eləyirsiniz, idmana görə eləmirsiniz onu. Pul xatirinə. İdmana görə eləyib neynəmisiniz ki? Kafenin içindən, cəmaatın uşağını kafenin içindən gətirib idman zalaşmışsan. Gördə, indi sizə görə. Bizə lazım deyil, ehtiyacımız da yoxdur. Sən bizim istirahətimizə. Nə söz deyirəm, mənim dediyim sözə bir dənə, bak bir şey tapın, and olsuna, bak burada nə qədər qadın var. İcazə verərsənmi ki? Gənc istər kızın olsun, gəlinin olsun, idmana uşaq yazdırır, kafenin içində aparsın gəlin. Onu sən bilməliydin, burada niyə görürsün? Allah yalım, mən də onu fikirləşdiyimə görə bunu açıram. Bunu sənə icarəyə verən qazını da verir. Yox, mən sənə deyirəm, söz dedim bu xanımlara. Dedim, əgər ki, mənim özüm məşqçiyəm də, düzdürmü? Bəli. Mən buradan keçsəm, buranı bağlamayan şərəfsizin balasıdır. Sən kafenin içindən gələ bilərsin. Mən gəlib keçəcəm, valideynlər də gəlib keçəcək. Qadınlar, cavan gəlindirlər. Qoy buradan gəlsin, uşağım qoysun, çıxsın, geçsin. Axşam saat 8-də siz burada oturursunuz, qış vaxtı. Ay sənə qurban olun. Mən buranı açacam oktyabrda. Sən burada oturacaqsan qış vaxtı, axşam 8-də məşq olacaq. Bir saat çıxıb gedəcəklər evinə. Həftədə 3 dəfə. İp demirsən, qalsın ipiniz. Neyinirəm mən bu ipi? Mən bunları gördüm, qoy qalsın. Ay sənə qurban olun, qoy qalsın da. Hədi kəsmişəm, indi ki kəsməmişəm. İndi ki kəsməmişəm. O çıxdı, dedi, mən kəsəcəm bu ipləri. Əşi, o heç kimdir. Yox, o heç kimdir. Necə anam, mən işlədirəm. Mənəm yəsi, mən də səbəb eləncə deyirəm. Ay, sənə qurban olun. Ay, gör mən nə dedim. Allah haqqı mən yorulmuş. Belə bir iş görsələr, belə bir təşəbbüs ürəli. Belə eləsələr. Belə bir təşəbbüs ürəli. Allah mən nə köməkli lazım deyirəm. Sən təşəbbüs ürəli sürərdin beynim bu. Bəli, eləyəm. Xoşun gələr. Bəli. And olsun yaradan Allaha, 16-mış heç bir aylı almıram mən onlardan. Olmaz ki. Kimonoları mən öz cibimdən alıb verirəm. Olmaz ki, siz geniş bir yerdə idman zanı götürəsiniz. Bak, üç balamın zanına and olsun. Yalan deyirəm, siz balalarım sabaha çıxmasın. Yəni, mən onu eləyirəm. Bir də gecəsi veriyor. Biz necə, məni yəni burada tanıyan, hamı tanı Həsən, hamı bilir. Kim gəlib? Aylığım yox, imkanım yoxdur demişəm, keç. 12 yaşında uşaq siqaret damağında gəzməkli qardaş, keç zala, keç mən pis iş görürəm, mən sizə qurban olum. Ola bilməz, gediş bir yerdə götürəsən. Vallahi tapa bilmirəm, tapın yer, deyin buradadır, bir gün buranı bağlamasan mən nakişiyəm. Yoxdur burada yer, olsa niyə deyiləm, mən lazımdır bu sözlərə. Başqa bir yer olsun. Ay xanım, orada nə yazıb orada? Yazıb narkomaniya yox. Orada belə ki, burada biz razı deyik, biz sakinlər razı deyik. Xahiş edirik, əncam tutmaq kimdir o gəlsin. O gəlsin desin ki, burada sənəd var. Biz də sənəd deyək, sənəd ay Allah. Şəxsən deyirəm sizdən razılıq. İndi deməyiniz ki, gəlin heç nə gəlin deyirəm. Yəni onlar tikirlər biz səfirlər. Onlar tikirlər. Onlar o öyrəşib elə ümumiyyətlə, siz burada hansı səlahiyyəti yenilirsiniz? Təhlə. Təhlə, siz o zaman işinizi görürsünüz. Aynen, başıma dönüm sizin. İndi vallahi billahi, balayın balamı canı. Yalanına danışırlar. Dedi, siyaşka verin. Narahat olmayın, toz torpaq olmasın. İndi də başlıyorsun belə. Yalansın Allah bəlasını versin. Bu inanın ki 3000 ayda... Kamera var, çıxardaram ortaya. Kamera var, çıxardaram ortaya. Burada 5 dənə sökülüb. Ona qulaq asmayın, iç
içlərin hamısı odur. Birinci mərtəbələrin heç birinin hepsi odur içlərinin. Hamısı burada, hamısı burada. Paltar, paltar asırlar. Solman, burada neçə il burada yaşadın? Gəl danışırsan. 70 yıl, 70 yıl. Götürəm danışırsan. Paltarım yoxdur. Mən burada yaşadım, birinci mərtəbə. Bu ərazi necə gedir? Aşı qurbanı girin bir, incəyiz. Benzeyi Saşı Kurban'la girin. Neçə ildir bu problemi yaşayırsınız? Uzun, neçə vaxtı? İki il. İki ildir bu problemi yaşayırsınız? İki il. Bugün o dördün müdürdü. Xanım, özünüzü təqdim edin zəhmət olmasa. Aliyev Solmaz Qaraqızı. Bu binada yaşayırsınız? Mən bu binada yaşayırsam, birinci mərtəbə. Bu mən pəncərə. Arasın, mən nə o tərəfə, nə bu tərəfə. Arasın, ləkin mən bu ağacları çökməliyəm. Çökməliyəm ağacları. Yəcə zaman ipi eləməliyəm. O 70 ildir mən açmışam gözümü, ipi burada görmüşəm. Bax, jet gəlir, gəlir. Burada danışır, girir içəri, fırlanıb, bəri çıxdı, getdi. O gün jet video var. Gəldi, tikdi buranı, gitdi. Pulu da biz yığıb verdik, daşa. 3 dəqiqə trasa çatmamış, vurub aşırdılar. Bu öz başınalıqdır. Bunu bir əncam çəkən bir səlahiyyətli adam gəlmir bura. Polis gəlir yalanla. Narahat olmayı, narahat olmayı. 102-yə zəng eləməyib getdi. JEK-in müdürü İsmail gəlir, məni narahat eləməyib. 66 gəlir, məni narahat eləməyib. İcra hakimədən müraciət etmişsiniz. İndi məktub yazmış icra hakimədə, bir də Baksovetə. İndi biz ora aparıb sənəd verəcəyik. Və salam. Xanım. Bunun bəli. O biri tərəfi kafedir. Bəri tərəfində, arxa tərəfində. Bəri tərəfdə olmuşdu, orada idman, o tərəfdə. Onlar götürüblər, açıblar burada qapını. Etdi judo. Açıblar burada qapını. Şo burdan gəlsinlər. Burada gəlsinlər. Uşaqlar burada. Nə orada giriş, oradan giriş var. Allah niyə görə buradan istəyirlər? Bilirsən nəyə görə? Orada kafedir, cəmaət oturur. Ha, oranı kafedir, arxadan da idman zalı. İkiyə bölüblər demək istəyirsən. Yani. Bizə nə? Heç bilmirəm. Kimisə pul qazanır, bizə nə? Bura kafedir. Biz orada bir kimi salon açırıq. Mən burada böyümüş insanam, burada yaşayan adamam. Mən orada salon açmaq istəyirəm. Dəmir bir dənə köşkdə götürüb salon açmaq istəyirəm. İşlətmək istəyirəm, çörək pulu yerəyim. Buranın yiyəsi, polisdir, bilməm nə işləyirəm. Dövlət içində işləyirsə, imkan vermədi. Cəmaatı qızışdırdı, bilməm narkotik verdi, piyanskalıq elədi, saldı kafesinə, işlətdi, içirtdi. Ondan sonra da qoymadı bizə ki, bir kimi orada salon açaq işlədək. Nə yaxşı, bəs burada idmancalı açırlar, burada səhərə kimi mahnı çalırlar, pozğun-pozğun qadınlar gəlir, narkomanlar gəlir, piyanskalar gəlir. Nə yaxşı, onlara yol verirlər, amma bizim burada qadın salonu açmağa imkan vermədi. Bax, bu kafenin yiyəsi imkan vermədi. Adınız nədir? Niftaliyevə Rəhlə Arif qızı. Bu kafenin sahibi kimdir? Valla bilinmir bu kafenin yiyəsi kimdir? Adresi necə gedir? Buranın adresi bir deyil. Aşı Qurban 21. Aşı Qurban 21 gedir. Bəli. İnciyəs gedir. İnciyəs gedir. Bəli, İnciyəs gedir. İnciyəs qəsəbəsi gedir. Buranın sahibi kimdir? Xanımı yox, sahibim deyirəm. Sahibim. Kim verib sənə o cazını? İcra hakimin veribdi. Baksam şikayət eləyirsən. Kim verib sənə, kim verib o səlahiyyəti? Kim verib də? Səlahiyyəti. Hansı səlahiyyət verir? Sən qapıdan alınsan, biz qarajın dalını almaq istəyirsən. Kişi sənsə get yaxşı yerlərdən aldı. Almışıq. Haran almışsan? Hansı obyekti almışsan? Obyekti bura. Obyekti. Bura vaxtı ilə fahişəxana idi. Vətəndaş şikayət eləyirsən, siz fərlə kimi. Niyə narahatsız? Obyektin bir sahibi mənəm. Niyə sən narahatsızıyam? Başına dönüm. Mən fəhlə adamam, düzdür. Bir maata işləyirəm də, 5 maata. Mən bunu düzəldirəm, pulumu alım, çıxım gedim. Əllərinə bir dənə çəkic alırlar bizim indiki qadınlar. Qadınlar, ə indiki qadınlar. Tak, turuq, turuq, dağda, dağda gedirəm. Ay, görürsən, narazılıq eləmə. Mən nə eləməliyəm, deyil. İşləmə ginən. Görürsən, narazıdır, deyil. Qardaş, burada qadınlar var, narazıdırlar. Ay, mənim malımdan nə işiniz var? Səhər bu idmanın uşaq gətirən valideyn. Çox hayasız adamsın. Sən nəyə görə cəmaatın uşağı vurub söyürsən, təhqir edirsən ki? Nəyə görə vurub təhqir edirsən? Hələ yaxşı edib başı oyun açmayı, bələ onu edib Allah'a şükür edir. Hansı bugünkü burada heç kimin haqqı yox ki, kimə sənə dəsə bilərə çəkdir. Ay, qardaş, sən bir kəlməsini deyirəm. Niyə batırdınız? Mənə qulaq asın, harada görünübdü ki, o boyda şəxsiyyət kişinin sən götürüb vurmuşsan idman zalına şəkildir. İdman zalına o kişi deyib ki, ayıb olsun, ey sizə, ayıb olsun. Yox, o da bir nə deyir o kişi? Yox, onu bura ne... Sən burada obyekti açmamış, onu niyə getirib koymuşsan bu otalığa? Yəni bir o qədər, yəni bir o qədər bu insan şəxsiyyətsizdir, sən onu getirib koymuşsan. Əlbəttə bilirik, niyə bilmirik? Biz hörmət edirik, amma sən hörmət eləmirsən, gətirib onu bicliyindən qoymuşsan bura ki, yəni onu cırıqlasınlar, bir cinayət açılsın ona. Bilirsən ki, arvadlar onu eləyəmir. Amma sən düzgün yolda deyilsən.